Respublikamızın hər yerində olduğu kimi Lənkəranda da Xocalı faciəsinin 25-ci il dönümü dərin ehtiramla yad edilir. Bu münasibətlə İdir Əliyev mərkəzində soyqırıma əsr olunan Xocalı faciəsi uşaqların gözü ilə adlı tədbir keçirilib. Mərkəzin istedadlı üzvlərinin əl işlərindən ibarət sərgi ilə başlayan tədbirdə erməni vandalizmi və faciənin dəhşətləri çəkilmiş rəsimlərdə nümayiş olunub. Yüzə yaxın şagird və tələbələrin qatıldığı tədbirdə mərkəzin direktoru Reyhana Sadıqova çıxış edərək bildirdi ki, Xocalı faciəsi təkcə Azərbaycana deyil, ümumilikdə bəşəriyyətə, insanlığa qarşı törədilən ən ağır cinayətdir. O həmçinin qeyd etdi ki, 20-ci əsrin sonunda dünyanın gözü qarşısında baş verən qəddarlığı və amansızlığı ilə seçilən Xocalı soyqırımı ermənilərin azərbaycanlılara qarşı yüz illərlə yürütdüyü təcavüzkar siyasətin ən qanlı nümunələrindən biridir. Mərasimdə çıxış edən digər qonaqlar da Xocalı qətliamını insanlığa qarşı yönəldilən cinayət kimi qiymətləndirib, beynəlxalq ictimaiyyətin bu soyqırıma hüquqi siyasi qiymət verməsinin zəruriliyini qeyd ediblər. Tədbirin sonunda Xocalı yolumuzu gözləyir mövzusunda ədəbi bədii kompozisiya nümayiş etdirilib. Hamımız biz bu faciəni törədənlərin kim olduğunu, onlara kimin yardım etdiyini bilməliyik. Biz bilməliyik ki, bu gün nə üçün Xocalı faciəsinə hüquqi qiymət verilmir, kimlər buna mane olur, kimlər bunun hüquqi qiymət verilməsini istəmir. Biz öz tariximizi bilməliyik.